حول ولا قوة إلا بالله العلي العظيم وصلى الله على سيدنا ونبينا أبي القاسم المصطفى محمد وعلى أهل بيته الطيبين واللعن الدائم على أَعْدَائِهِ أجمعين من الآن إلى يوم الدين أما بعد أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم إنا أعطيناك الكوثر فصل لربك ونحار إن شانيك هو الأبتر صدق الله العلي العظيم عباد الله أوصيكم ونفسي بتقوى الله وإدامة التفكر ونظم أمركم الله بندلري أول أزومي سورة سيزازلري إلهي İlahə nizam-intizama, Allah bəyənən şəkildə düşünüb, Allah bəyənən şəkildə əməl etməyə dəvət və vəsiyyət edirəm. Allah bizi təqvalı bəndələrdən dərar versin inşallah. Allah. Mövzumuz inşallah xoş həyat. Qurani-Kərim və hədislər əsasında xoş həyatın harda olduğu, necə olduğu, inşallah bu barədə söhbət açacağıq. Bizə çatan ümumiyyətlə hədis, Məric hədisidir. Ona görə istədim əvvəldə müqəddimə olaraq Məricdən biraz məlumat verim ki, çünki oxuyacağam hədis Məric hədisidir. Məric peyğəmbərimizin Allah təbərək və təala ilə bilirsiz, Musa peyğəmbərin Tur istinada söhbəti var. Mərcdə peyğəmbərimizin Allahla mənəvi aləmdə görüşdüyü və Quran içərim inşallah deyəcəyi nə məqsədlə peyğəmbəri səmaya uruc elətdirdiyi bir hadisədir. Bizim əqidəmizdə peyğəmbərimizin cismani və ruhani olaraq mərcə getməsin bizim əqidəmizin zəruriyyətindən Bizə çatan xəbərlərə, hədislərə əsasən peyğəmbərimiz cismani şəkildə 2 dəfə meyraca gedib. Ruhani olaraq həzrət Rəsulullah sallallahu əleyhi və səlləm-in elə ruhu meyracdadır. Amma əsasən güclü rivayətlərə əsasən peyğəmbərimiz 2 dəfə meyraca gedib cismani şəkildə. Əlbəttə başqa rivayətlərimiz də var. 1 meyrac Rəcəb ayında, 1 meyrac Ramazan-əlmübarə çayında olub. Hətta yadınızda olsa bunun Ramazan ayında demişəm. Ramazan ayında biz oruc deyirik. Oruc sözü ilə bu mərad sözündən də üruzdur. Yəni insan yerləni qurtarır, göy aləminə gedir. Məracə gedir ruhu insan. Amma nə ilə gedir? Bu vaxta qədər o qədər çəkişmələr olub. Peyğəmbər hədislər bizə deyir, Buraq adlı bir atla gedib peyğəmbər məracə Baxın, at deyiblər hədislər. O vaxta mini at olub. Ona görə at deyiblər. Amma bu gün e, alınan nəticə əsasən o təbii vasitə deyil. O dünya mini deyil. O qeyri təbii vasitədir. Buraq zaten bərk sözündəndir. İşıq sürəti ilə hərəkət edən bir qüvvə. Bunun adı belə qoyaq Tayul Arz. Peyğəmbərimiz Allahın huzuruna, həmin məqama, məkan yox, həmin məqama qeyri-təbii bir qüvvə ilə teyyül arzla gedib. Teyyül arz zamanı Quran-ı Kərimdə də təsdiqi var, əsası var. Teyyül arz belədir ki, həmin zamanda teyyül arz edən şəxs üçün məkan və zaman öz mahiyyətini itirir. Quran-ı Kərim Nəml surəsi 40-cı ayədə Allah Tebarak ve Teala Süleyman peygəmbərin vaxtına ıı, işarə elərək buyurur. Süleyman peyğəmbər bilirsiz, o hüdudunu görmədi, keçən dəfə fərz elədim. Sonra dedi ki, o mənə dəlillə gəlməsə onu cəzalandıracağam, əzab verəcəm ya kəsəcəm. O hüdud gəldi, Saba ələnin Saba belə deyə ölkəsinin olduğunu xəbər verdi. İfridlərdən biri dedi ki, Iı, sən yerindən qalxmamış ya Süleyman onun taxtını sənə gətirərəm amma həmin ayə buyurur qaləllədə indəhu əlimun minəl kitab Süleyman peyğəmbər yanda bu hədis buyurur asəfi binərxiaydi kitabdan bir elim olan şəxs bəzi ayədə buyurur indəhu əlmul kitab Bir şəxs var, bütün ilm onun yanındadır. Hədis burə Ali əleyhissəlamdır. Amma bu həmin bu şəxsçi təklif verir. Kitabdan bir ilm onun yanında olan şəxsə, yəni nə Əsəf ibnü Bərxiya dedi: "Ənə atika qabl an yertat daye ikə tarfuk fəlam marahu mustaqarran inda". Qal haza min fəzli rabbi. Buyurur Qurani-Kərim həmin şəxs Əsəf ibnü Bərxiya ad demir Quran işarə ilə hədislər adını deyir. Dedi ya peyğəmbər: Mən isə, o deyirsən yerindən durmamış, mən isə bu elmdir. Deyə görəsən, mən isə onu sən gözü qırp qırpımsan. Buna dedi: "An, bir göz qırpımında sən üçün gətirərəm." Və Süleyman peyğəmbər həmin anda gördü taxtı yanında, o mələkənin biləyisin taxtını gətirib yanına dedi haza min fazle rabbi bu mənim rəbbimin fəzlidir bu qurandır buna deyirlər teyyul arz yəni zaman mahiyyətini itirir ola bilər məsələn mən burdan rayona 3 saatla maşınla gedirəm təyyarə onu 10 on dəqiqə gedər təyyarə üçün o 3 üç saat zaman mahiyyətindən kimi teyyul arz məsələsində də yer kürəsində olan zaman və məkan mahiyyətini itirir. Mərcdə budur. Teyülərz ilə Allah Taala peyğəmbəri uruc elətdirir səmaya. Necm surəsinin xahiş edirəm tərcüməsini oxuyarsınız. Necm surəsi tam başdan ayağa mərc hadisəsini bizə xəbər verir. Məsələn oradan 2-3 ay ərzileyim. Və huva bil ufuqil ala. Allah peyğəmbərin mərcin belə deyir. Və huva bil ufuqil ala summa dana fatadalla فكان قابه قوسين او ادنى واب하 الى عبده ما اوحى يدden ta 10 qədər olan ayələri oxudum. Üstün üfüqdə olan halda, sonra yaxınlaşdı, daha da yaxın oldu peyğəmbər. Beləliklə 2 kaman qədər ya 2 dirsək qədər. Dirsək o qədərdir 45 smdir. Ya daha az məsafə var idi. Beləliklə Allahın bəndəsinə vəhyi vəh etdi, vəhyi etdi. Allah təala sadə dildə bizi başa salmaq istəyir. 2dirsə, yəni 2 dənə 45 sm də 90 sm. Allahunəstəğfirullah rəbbətül. Bəzən dizm olduğun deyənlər deyirlər 2 ox qədər, 2 diz, yəni 90 sm peyğəmbərlə Allahın arasında görüşdə məsafə var. Amma yox, bizim əqidəmiz bunu qəbul etmir. Bu məsafə məkan deyil, məqam. Allah buyurur: "Peyğəmbər Allahə məqam cəhətindən o qədər yaxınlaşdı ki, yəni götürüb adi desək deyir ki, peyğəmbərlə Allahın arasında bu qədər məsafə vardı. Bunu məkan e, dünyəvi dillə, sadə dillə Allah təala izah edir. Nəyin ki, əstarfullah, Allah oturmayib bir taxtın üstündə. Peyğəmbər gedib 90 santimetr ondan aralıq oturmayib. Bu bizim əqidədə batil bir sözdür. Nəhayət e, peyğəmbər getdi meyraca. Məqsəd nədir? Peyğəmbər meyraca getdi. Quran-ı Kərim İsra surəsinin 1-ci ayəsində Pey Allahın Peyğəmbəri Mərcəyə aparmağının səbəbini buyurur. Subhanellədi. Esra bi abdihi leylan minel məsridi haram ila el məsrid el aqsa elli barakna havluhu linurihi min ayatina. İnne huves semiul basir. Sadqa Allahu ləuli adim. Paç paçiz olan Allah Taala öz bəndəsini, yəni peyğəmbəri səyr elətdirdi. Məscidül Haramdan Məkkədən Əl-Məscidül Əqsa, Məscidə Əqsayə. İndi o yəhudilərin işğalında olan Məscidə Əqsayə, Fələstində, Yeruşalemdə. Oraya apardı, hətta hədislər buyurur peyğəmbərimiz ki, cismani olaraq həmin Məscidə Əqsayəyə getməyib, amma sonra peyğəmbər Məscidə Əqsayəyə gedib gələnlərin yanında peyğəmbərimiz Məscid Əqsanın formasından danışardı, dərdə yarısı belədir, belədir. Həzrət Allah təala buyurur: ki öz bəndəsin, paç olan Allah səyr elətdirdi Məscidül Həramdan Məkkədən Kəbədən Məscidə Əqsa'ya. E, sonra buyur o Məscidə Əqsa ki onun ətrafını bərəkətləndirmişik. Bərəkətdən də mənzur peyğam 4000-ə yaxın peyğəmbər qəbri var orada. Niyə görə peyğəmbəri səyr elətdirdi? Mərhaca apardı. Məqsəd bu. Lənuri ya humen ayatına öz ayələrimizdən peyğəmbərə göstərmək üçün Allah peyğəmbərə böyük bir də nə vəzifə verir peyğəmbərlik. Əvvəl kainatı göstərir, cismani, maddi və mənəvi aləmi, cənnəti göstərir, cəhənnəmi göstərir. Kainatı göstərir peyğəmbərə ki, ona canlı şəkildə şahid olsun ki, bu boyda peyğəmbərimiz vəzifənin belə deyək altına girir. O gözü ilə görsün bu kainatı. Yaxşı İndi bildik mərhələ nədir və mərhucun səbəbi nədir? Mərhucda Allah və peyğəmbərin danışdığı sözlər var. Hətta bəzi alimlər deyir 3000 kəlmə söz danışıb. Bəziləri peyğəmbər onun sırrını saxlayıb, bəziləri deyib, bəzən deyib deməməkdə ixtiyar sahibi olub, ondan işim yox. Peyğəmbərimizlə Allah təbarək və təala mərhucda Allah mutəkəllimdir. Bu da əqayidə bəsdir. Danış danışdırandı Allah bizim kimi ıı, səsə, sözə ehtiyacı yoxdur. Allah səs xalq edir. O səslə iradəsini bildirir. Və xütbələrimizdə oxuyandırıq. Əllədir sonmiyə fi's-sama bi Ahmad. Peyğəmbər o çıxdı ki, samada Ahmad adı olub. Allah meyracda peyğəmbərə meyrac hədislərində buyurur. "Əhməd adı ilə müraciət edir." Biz nə bilirik? Allah peyğəmbərlə danışdı. Peyğəmbər özü buyurur mən meyraca getdim. Allah mənə buları buyurdu. Buna deyə bizim e, hədis elmində bir dəstə hədisimiz də var. Meyrac hədislərimiz, bu hədislər harda gördünüz ya Əhməd var, o meyrac hədisləridir. Və o meyrac hədislərinin birində mövzumuza gəldim çatdım. Allah təbarak və təala buyurur: "Ya Əhməd, hal tədri ayy əyşin əhna?" Allahumma Allah. Ya Peyğəmbər, bilirsən, xoş həyat, can ayatan həyat, nuş həyat nədir? Biz xoş həyatı başqa şeylərdə görürük. Pulum olsun, evim olsun, maşınım olsun, vəzifəm olsun, və salam utardı. Allah təala buyurur, Peyğəmbər, bilirsən, xoş həyat nədir? Peyğəmbər ədəb olaraq həm də Allah deməsə bilmir. Buyur Allahumma la Allah bilmirəm, səndir. Bunu deyəcəm. Bu mənəvi aləmə aiddir. Amma biraz da bu maddi aləmdə, eee, yadınızda saxlayın Allah təala nə buyuracaq, bunu sonda deyəcəm. Arada bir sıra hədislər arz edirəm ki, imamın dilindən insanın dünya həyatın xoş eləyən bir neçə şeyi var. Qo maddi insanlar da maddi aləmdə biləy nədir xoş həyat. İmam Sadiq alayhissalam buyurur, İmam Cəfər Sadiq alayhissalam buyurur, həyatın xoşluğu 5 şeyləndir. Birincisi əs-siha, sağlamlıq. Sağlam bədən olmasa insan həyatı nə olur olsun xoş keçməz. Birinci sağlamlıq. Allah bizi həm ruhən, həm cisman sağlam eləsin inşallah. Allah Rəsulullah sallallahu alayhi və səlləm bir gün qabr əzabından, qiyamət əzabından, axirət evindən, cəhənnəmdən danışdı. Səhabələrdən biri məsciddə dua elədi. Dedi: "İlahım, mənim bu əzablara dözümüm yoxdur." Mən dözə bilmərəm axirət əzabını. Mənə nə edənirsən bu dünyada elə? Günahım da çoxdur, etiraf elirəm. Günahlarımı əvəzində məni xəstələndir, yoxsul elə. Nə edəyirsən mənə bu dünyada əzab ver, amma məni axirət əzabına saxlama. Sap oldu görəndə bu səhabə gəlmədi məscidə. Peyğəmbərə dedilər, "Ya Rasulullah xəstələnib. Hz. Rasulullah gəldi yanına dedi, "Bəs sən dünən yaxşı idin, nə oldu sənə?" dedi ya Resulullah özüm istəmişəm Allahdan. Günahım çox. Sən də dünən danışdın axirət əzabından. Mən ona dözə bilmirəm. Mən özüm Allahdan istədim ki, Allah bu dünyada məni xəstə eləsin. Allah düzəmini xəstələrə şifa versin inşallah. Allah. Xəstəlik özü bir nemətdir inşallah ki, kəffarə unvanında gələr. Günahların kəffarəsi unvanında bir adam sağlam olaraq özünü bağışlatdıra bilməsə, Allah bəzən möminə bir xəstəlik göndərir. Hər zarıyıb, ağrıyıb, ya Allah deyəndə Allah bir günahın pozdurar. Bəzən xəstəlikdə adam diri elə biləməz. Mən ona görə Allahdan istədiləm bu səhabə deyib. Peyğəmbərimiz birdi: "Niyə elə deyirsən?" Elə dedim: "Allah paxıl deyil. Ki. Allah Rəhman və Rəhimdir." Və Qurani Kərimdə Bəqərə surəsinin son ayələrini oxuyarsınız. "Amanər-Rəsul" deyirlər o ayə. Bu ayə özü peyğəmbərin meraz dualarıdır. Ya denen belə dua elə. Yenen ilahi mənim günahım çoxdur, axirət əzabına da dözümüm yoxdur. Deyin Allah mənim o günahlarımda rəhmətivə bağışdır. Da demə məni xəstələndir, onu əvəzlə çıxma. Mən elə bağışdır öz kərəmə. Ayələr belədir, Bəqərə 286, yenə yəni sonuncu ayələr. Rabbena la tuahidna insina waqtan. Adam bunu qunutunda oxuya. Namazın qunutunda oxuya. Nə gözəldir. Rabbena la tuahidna insina waqtan. Ey bizim Rəbbimiz. Bizlən bizi bizim unutduğumuz günahlara və ya xəta etdiklərimizə görə cəzalandırma. Mən onsuz xəta da xətakaram da. Rabbena la tahmil aleyna isran kama hamaltahu ala allazina min qablina. Allah bizdən qabaqçılara yüklədiyin o yükləri, o imtahanları mənim üstümə çəkmə. Məni o cür imtahan eləmə. Rabbena wala tuhammilna ma la taqata lana. Qurandır, Bəqərə surə sonuncu. Allah gücüm çatmayan imtahanlarla məni imtahan eləmə. Vafan, bizi bağışla keç günahımızdan. Vağfir lana, yenə bağışla. Varhamna, bizə rəhmlə. Sən bizim sahibimizsən və kafirlər üzərində qələbə çalmağa bizə kömək elə. Amin ya Rabbel alamin. Birincisi nə idi? Xoş həyat. İmam Sadiqə bir nə də o? Sağlamlıq. İkincisi. Es-sa'atu fil mal, ruzi genişliyi. İnsanın bol halal minnətsiz ruzusu olan adam ruzi çətini çəkməyə, insan həyatı xoş olar. Ruzu istə Allahdan, hətta rivayətlər var istə. Amma insan mal dövlət əsiri olmıya. Belə bir alimlərdən mənim bir, bir söz var, deyirdi, adam gərək paltar adamı geyməsin, adam paltarı geysin. Məsələn, adam var, köhnə paltarda özün sıxılmışsa belə, təzə kostyum geyəndə tez-tez kimi dindirmək istəmir, bir təkəbbür gəlir. Buna deyirlər kostyum onu idarə elir. Mali dövlət insanı əsir eləməsin. Adam mali dövləti əlində olsun, həm Allah yolunda yoxsullara kömək eləsin. Ümiyyətan qoysun ayağının altına ucolsun da. Ucolsun Allahımız. Əbdurrahman ibn Uf inşallah bir günün hədisini deyirəm. Varlı səhabi olur gəldi Ümmü Sələmanə ya ay Ümmü Sələman sən peyğəmbərin mənim bu varı dövlətimlə nəyinim dedi əhsən kəmahsədə ləyhlik kasas surəsi 77-ci ayıdır Allah sənə necə yaxşılıq edib sən də ozur yaxşılıq elə. Qoy ayağını altına ucal amma Əliyə (s.ə) buyurur. Niyə görə buyurur İmam Əlizdə sərvətiz olsun? Kadul faqr an yekunə küfrə Əliyə (s.ə) buyurur. Adam yoxsul olanda kafirləşə bilər adamın əlində yoxdur. Allah yoxsulluq heçinə göstərməsin. Adam məsələn bu din dəyişənlər nədən imkansızlıqdan dinlərini dəyişdi. Adam halal zəhmətlə ruzi qazananda adamın axıtdığı tərəp peyğəmbərimiz bu şəhidin qanından əfzəldir. İndi adam var məsələn cüməni, məscidi, ibadəti hamsan qat deyir qoyuşana, deyir mən ruzi də acı gedirəm də. Bu da olmuyor ibadat ibadat yerində. Deyir ruzi gəlib ibadəti aradan aparmasın. Hə Kərbəlay. Allahumma salli ala Muhammad wa ali Muhammad va ajil farajhum. Allah rahmet etsin Şahriyar'ı deyir: Hər yel əsib çardaqları yıxılmaz, qar getməsə yerdən çiçək çıxanmaz. Heçman canaq qara gün tək çıxanmaz. Heçman canaq qara gün tək çıxanmaz. Bir ürək ki Bir ürəkçi qəm ilə dolu dağ olsun, nə faydası, dörd bir yanı bağ olsun. Adam heçmancığı qara gün tək sıxamaz. Adam çöldə adamı nə qədər sıxarlar, heç nə eləməz. Amma gələsən uşağın 1 kilo konfet istəyə bilməsən, o sıxıntı qədər kişini heçnə sıxa bilməz. Allah heç birimizə ailə və qonaq xəcaləti verməsin inşallah. Allah öləngünə qədər hamımıza halal və minnətsiz ruzi nəsib eləsin. Bu bir Üçüncüsü əz-zaujatus salihə. İnsanın salih həyat yoldaşı ola, salih, gözəl yox, həndisə demir dünya gözəl olsun. Salih əmli salih xanımı ola və yaxud da xanımın ağası ola, salih. Allahın yaxşı bəndəsi, xanım ola, insan həyatı xoş olar. Necə, məsələn, mən axşam bu bənddə bir az dayandım dedim, görüm həyatda elə bir kişilər olub ki, Xanımlar onları xoşbəxt edəsin. Moxtum gördünüz Zuheiri Kərbəlada gətirib şəhid eliyən onun xanımı oldu. Dedi Zuheir, ged İmam Hüseynin Zəhra balasının çağırışına. O təkid elədi. Zuheir Zuheiri gətirib o məqama çatdıran xanımı oldu. Musa peyğəmbərin in çapında üç xanımın əli oldu. Anası qoydu sandığa, Allaha təvəkkül edib atdı deryaya. Onu Asiya tutdu sandıqdan gətirdi, arxasında dayandı. Bacısı ıı, məsləhət verdi ki, mən onun üçün sudan as taparam. Üç xanım Musa peyğəmbərin inkişafında əhli oldu. Və yaxud da xanım Xadice Kubra bütün sərvətini qoydu peyğəmbərin yolunda. Həzrət Zəhra salamullahə aləyha ömrünü fəda elədi imamının yolunda, öz sahibinin yolunda. Xanım Zeynəb salamullahə aləyha canını fəda elədi imam Hüseynin xəttində. Bir dənə kitab var Rayahinu Şəriə Burda ancaq qadınlardan yazır, qadınlardan. Həyatda fəal olan qadınlardan. Orda bu qadınların adını yazır. Bir də nə qadından yazır. Həccaz Məlunun dövründə Kufiyə vali təyin olunmuşdu. Həccaz 90 min Əli Əşiyəsi öldürürdü. Həccazın vaxtında özü də harda Əlinin adını tuturdular, süb gətirib öldürürdü. Özü də necə öldürürdü? Bir dəfə demişəm, sac qoydururdu, qır, qıp qırmızı olurdu gözünün üstündə. Sonra boyunun vururdu, tez qızarmış saçı, saçı basırdı onun boynuna. Da, qan itirmirdi bədən. Qan itirməmiş bədən dururdu, cəzirdi başsız bədən. Bax, belə zülümlər eləyirdi. Bir dəfə bir qadını tutdurdu, Xürrə adında bir xanımı. Gətirdi saraya. Dedi, sən bir böyük səhv eləyibsən. Bunu mənə görə dəlilin ispatını desən. İspat eləməsən sənin başıq bədəndən ayıracam. Dedi, nə demişəm? Dedi, deyibsən ki, Ali alayhissalam, Abu Bekir'dən, Ömər'dən, Osman'dan Allah yanında fəzələtlidir. Dedi, mən elə deməmişəm. Mən demişəm Ali alayhissalam Hz. Rasulullah'dan başqa bütün peyğəmbərlərdən və bütün bəşərdən Allah yanında böyükdür, əzəmətlidir, hörmətlidir. Deyirdim, sən lap böyük iddia elədin. Bunu sübut edəməsən sənin baş üzədən ayrılırım. Dedi, hazihi farasatun min geyir mömin bu geyir mömin adamdan bu fərasət axı sən görəy dəlil istəmədən mənim başıma uğurlardı amma dəlil istəsən deyim o hürrə quran ayələrin sayca ilə islam niyə adamdan əfzəldir niyə nuh peyğəmbərdən əfzəldir niyə musa peyğəmbərdən əfzəldir niyə isə peyğəmbərdən niyə ibrahim peyğəmbərdən hamısının quran əsasında hürrə sayır belə bir qadınlarımız inşallah bir cümə Arz edirəm onları da inşallah Allahın köməylə. Allaha çox şükür o Əmir Müəminin bərakatından o hədis zehnimdə əzbərdir. Kitabsız, dəftərsiz diyərəm inşallah. Valvaladur Rashid insan həyatının xoşluğu insanın ağıllı, gözəl tərbiyəli övladı ola. Allah tərbiyəsiz övladı heç kimə nəsib eləməsin inşallah. Gözəl övlad insan həyatının xoş keçməsinə səbəb olur. O qədər valideynlər o və də çətin həyat keçirdiblər, bala becəriblər, sonra bala oları gözəl şəkildə yaşadıb, itaat edib, dünyalarına və axirətlərinə belə də yardımçı övlad olub və nihayet bunu izah edirəm əddəə İnsan həyatının xoşluğu azadlıqdadır. İnsan istismar olunmaya, insanın haqqını tapdanamayalar. İnsan azad, azad nədir? Azad özbaşınalıq deyil hə. Allah ona verən hüquqlardan gözəl şəkildə istifadə etmək qabiliyyəti olsa, insan həyatı xoş olar. Həyatımızın naxış olmağına, yəni bunlar bu 5 dənə olmasa, həyat qaranlıqlaşır. Və İmam hədisin də altında buyurur. "Səlaətün yukaddrul əyş üç dənə şey insan həyatını kədərli elir." naxosh elir. Birincisi al hasad və hıqd və sulh. Bu yuxarıda saydıqlarımız cismanidir, gözlə görünənlərdir. Amma insanın öz canına bir bəla düşər Allah göstərmir. İnsan həyatın qaralır. Həsəd insan həsəd aparan oldu məhv oldu o adam. O adamın bədəni də aradan gedəcək, ruhu da. Hədis buyurur: "Al hasudu sadu gu aduvi badu gu nəfsi." Həsəd Bilirsiz nədir? Həsəd hər paran adam öz düşməninin dostudur və özünün düşmənidir. Həsəd insanı məhv eləyir. Mə şeytanı şeytan eləyən beş sifətdən biri də həsətdir. Həsəd bilirsiz nədir? Paxıllığın ən alı zirvəsi. O olmasın, mən olum. Onun olmasın, mənim olsun. Adamın qəlbini tutur, insanı məhv eləyir. Həsəd sonra xikd, kin çüdür, cin çüdürət. Bir qəlbə kin daxil olurdu, orada iman qalmaz. Ona görə heç kimlə küslük almağa şəriət icazə vermir. Küslük alanda çevrilir kinə, kin keçir qana, qan keçir nəsile, nəsldən-nəsə kin-küdurət daşınsa, o qanla keçdiyinə görə qan tökülməsə təmizlənməz. Kin, həsəd, kin və suul xulq, pis axlaq. Pis axlaq bilirsiniz nədir? Allahın qadağan elədiyi işləri həyata keçirmək. Pis axlaq bəyənilməyən şeylər. Bu günləri həyatımız, bəşər olaraq, cəmiyyət olaraq görün necə qaranlıqlaşdı. Ağa bizim xoş həyata ehtiyacımız var. Bizim fitrətimizə Allah Tala onu yazıb ki, biz gərək xoş yaşayaq. Bu günləri müharibələr dünyanın xoş həyatını əlindən alıb. Süyni xəstəliklər, bəşər tərəfindən yaradılan xəstəliklər, boşanmalar insan həyatının söndürüb. Övladlar ki, boşanan ailədə övladlar olur. Oğlan uşaq olsa, bu vaxtın üzr istəyirəm. Əgər uşaqlar atə ilə olsa, gələcəkdə onlar qadınlardan intiqam hissi ilə yaşayacaqlar. Əgər ana ilə gəsstələr, gələcəkdə bütün kişilərə düşmən gözü ilə baxacaqlar. Bəşəri sındırır boşanmalar, həyatı söndürür. Əlimizdən alıb xoş həyatımızı bunlar. Niyə görə evlər mənəvi cəhətdən cəhənnəmə çevrilib? Evlərdə mehribancılıq itib, qohum-aqrabalar arasında mehribancılıq itib, amma əvvəl 20-il 30-lu bundan qabaq belə deyildi axı. Aramlıq vardı, asayiş pis idi. Məsələn, paltarı xanımlar əllə yuyurdu. Ondan sonra ə, məsafələri gec-qət eləyirdi. Amma bu gün asayiş gözəlləşib, bəşərin insanın qiyməti dəyəri itib, həyat naxoşlaşıb. Amma baxın, niyə görədə görürsüz? Ulxulx, pis əxlaq, Allah dini yaşanmır insanların o din sadəcə dildədir də dini yaşayan azdır. Adam sınır bir də görsən, dindən danışır, danışır görürsən, arxasında zərərə qədər dini həyat yoxdur. Ümumiyyətlə həyatımızı din proqramında quranmırıq. Ona görə də həyat qaranlıqlaşır. Əli əleyhissalam buyurur, xanım Zəhra salamullahə aləyha, "Nəyəm şəhadət edir." Belə buyurur, "Vallahi ma ağdəbət niya Fatimə. And olsun Allah ki, sən məni ömür boyu qəzəbləndirmədin." Habibun la ya'diluhu Habib. Sən elə bir dost oldun ki, əvəz olunmaz. Sənin əvəzin heç kim ola bilməz. Və mali siwa hu fi qalb nisib və mənim qəlbimdə həyat yoldaşı olaraq, dost olaraq, Allahın payı olaraq sənin yeri heç kim tuta bilməz. Bəzi gecələri bu ailə ac yatardı. 3 gün yetimən miskinə, fəqirə yeməyin verib yatardı. Amma bunların həyatı nə xoş idi. Bular hadislər əsasında dedim, xoş və naxış həyat. İndi bayaq əvvəldə merac hədisindeyim və sözümü qurtarım. Mecrəc hədisində Allah təala buyurur. Xoş həyat bilirsən nədir, ya peyğəmbər? Əlləd ilayf turu sahibi anzikri. O həyatın sahibi mənim zikrimdən ayrı düşmür. Allahı zikr ediləyənin həyatı xoş olar. İnsan dillə zikr eləyə qalbdan zikr elə. Onun əməli Allahı xatırlada. Zikr ola insan həyatı, insan həyatı xoş olar. Çünki Quran bu hədisi təsdiq eləyir. Əla bi zikrillah tatmainnul qulub. Ayə bilin Allahı zikr eləməklə qəlblər aramam olar. İmamı Sadiq əleyhissalamın vaxtında bir ağanın yaxın dostu olub, səhabəsi olub Səfvan Saffan İmam Sadiqdən Aşura ziyarətnaməsini bizə deyən odur. Əlqəməz ziyarətnaməsini. Ziyarət Ərbəini il oxuyan Saffandır. Saffan e, deyir, gördüyü Saffan, Ravi deyir, gördüm Saffan 3 əməl eləyir. Məsələn, günorta namazını 3 dənə qılır. Süb namazını 3 dənə qılır. Şam namazını 3 dənə qılır. 3 ay Rəcəb, Şəaban, Ramazan oruç tutur. Hər şeyini 3-dən eləyir. Dedim Saffan, bu nə əməl edirsən? Deyir dedi ki, biz 3 dostuduq hazzə getmişdik Abdullah ibn Cundab, Ali ibn Nu'man və mən. Biz Kəbənin yanında bir-birimizin əhd elədik. Gəlin biz ki hansı birimiz qabaq ölsə, qoymayaq o birimizin əməl dəftəri qapana. Dostluğa bax, nədən söhbət edilir. Kim neynəsə ömrü qutarana qədər dostluğu üçün də eləsə 3 dənə səb mənim o dostlarım indi gedib dünyadan. Mən onlara söz vermişəm ömür boyu neynəyəcəm, olarsın deyəcəm. Namaz 3 dənə səb namaz qalıram. Vacib deyil ha, ölənin əməl dəftərinə bağlanır. Amma deyir mən qoymuram. Bilirsən nədir bu? Allah zikrin, Allah olan ibadət nə qədər canında şirindir bunun ki. Adam özün əməlin gücdən alıb günorta namazında dincəlməsi, ortada dincəlməmiş adam namaz qıla bilmir. O qədər ruhu Allah zikrini öyrənib ki, 3 adamın əməlin elidir. Adam Allah zikrindən qalb aram olar. Əşir, siqaret niyə çəksin? Əh, əsəbləşmişəm. Və Allah buyurur: "Allah zikri ilə qəlblər aram olar. Sən mömin deyirsən, siqaretlə aram olar." Subhanallah. Bəs və Allah Tala ta buyurur, daha izahı saxlayım, qutarım hədisi: "Layən sa ne'meti" xoş həyat olanda olar bəndəciyin, həm dünyası xoş olar, həm axirəti mənim nemətlərimi unutmasınlar, nemət sahibini unutmasınlar. Vəlayəc hal haqqi mənim haqqıma cahil olmasınlar. Yatlub ridayə leylən və nəharen ki, gəzə gündüz mənim razlığımı axtarsınlar. Allah nəyə razıdır, ona razılaşsınlar. Allah nəyə razı deyil, ona razı olmasınlar. Bismillahir-rahmanir-rahim. قُلْ هُوَ اللَّهُ أَحَدٌ اللَّهُ الصَّمَدُ لَمْ يَلِدْ وَلَمْ يُولَدْ وَلَمْ يَكُنْ لَّهُ كُفُوًّا أَحَدٌ